kanala abunə olmağı və bildirişlər açmağı unutma. Başlayırıq Yasifdə. Bu nə dala? Bu nə dala çəkdim? Uğraşdı, belə heyvan yoxdur həyatda. Ayda, mən bunu nətər çəkim, mən bunu görməmişəm həyatda. Allah hər gün gör, demək olar ki, hər gün gördüyüm şey deyil. Yəni, televizorda zatda, nə multikdə falan, amma indi durub onu çəkəmirəm. Nətər, bu nə dala? Aha, sənə təsər yaradıram, burada gözləyin, siz səbirli olun. Ən maraqlı yer. Zeyrəkdə qarışıq uçur. Aha. Bacarıb abi, bacarıb. Zirihli qarışqa. Mavi qanadlı milçək. Oho. Kəpənək. Kəpənək belə olur sən canım. Milçəyə bakıyım. Oğur aşabaq asan yolla gedib. Qəşək. Qəşək. Bığlı yumur. Məntiqlidir bu. Çox məntiqlidir. Ağ dairə. Ağ dairə. Ağ. Ağraşdı unitaz dəyişi bildim bura. Ala. Bu harda unitaz dəyişi var. At maşın sürdüyü anda yıpıxı saxlayır. Yalnız Allah açın maşının içində. Ata bağala. Ata bağala. Polis sürücü iti saxlayır. Polis maşını it vurur. Mən düz çəkmişəm də onu da düz başa düşmüşəm. Bir ölürəm qoya heç olmazsa hav hav deyim mən. Yuxarıda göy kəllə sümü çəkirdim. Yəni ölüm də. O da çatdıramadım bir sümü. Zebra ilə zürafə bu. Bura çatdıramadı. Bura başa düşmüşəm də bunu. Oho, kimi yazdı demək. Baxışırlar. Zebran gözləri, zürafən gözləri yoxdur orada. Halal olsun sənin bu fantaziyana. Zürafə ağacdan yarpaq ye. Ye. Zürafə şpagat atsaydı elə çəkərdim mən də. Televizordan çıxan Şaxta baba uşaqlara hədiyyə verir. Oy bülər. Oy da. Cin hədiyyə paylayır. Cin hədiyyə. Ooo, sütümdə qaqış etmiş. Baba bu qəşəkdir, bax. Mən də çəkmişəm nəsə. Deyə. Elə bir hədiyə sütü Green DJ in the center of earth. Top. Mən bunun ya başqa şey oxşatdım. Uy da topa bax, top şey oxşur. Globus düz yazmısan, gör mən nə çəkmişəm. Globusu düzləşdirmişəm çıxardı orada, coğrafiya dərsi bilik. Dünyaya yürücü. Dünyaya yürücü. Kimsə heç coğrafiyayla maraqlanmıyor. O qıraşdı. Məndəcə Globus daşı. Mən nə bilim orada ki nədir? Hə. Ay, bu nə dala? Bu məndədir. Allah çox az bir tək. Çox geniş səhnələr yazmışsınız ora. Nə? Yemə məğluba. Çayını qızır nə dala? İki unitazlar olmalıdır orada. Mən də ona qəşəyə zaaf yazmışım. Qazda unudulan çox. Nə alaqa? Unudub da, çaynikin altı yanıb qalıb. Oha. Uf. Mən də buna qəşə bir şey yazmışdım. Toyuğun başını kəsib bişirirlər. Toyuq harda gördün, ha sən orada? Toyuq şiir, ay. Toyuğun. Unitazlardan toyuğa nətər gəldi, çıxdı. Qalaq, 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 Ola mən də girəm hədiyə deyə. Bravo, dəvə ilə girən oğur. O da görmürsən. Ərə bravoya gəlir dəvə. Bravo. Hala. Ərəməz oxu, deməyəm. Bravo, mən.
Niye mesela? Bari ama kedi xiyar almağa gedən xiyar. Xiyar almağa getdiyini aradan bildiniz. Xiyar aradan bildiniz, alırız. Uçan ananas. Uçan ananas. Oba. Demə burada nə çəkmir ya, bax. Aa, o buymuş. Ama ananas bu. Ala bu. Bunda bir dala. Semirli kivi. Yürü sok şunu bile de. Semirli o. Eyni şey düşünmüşü bak. Semirli kivi. Ananas yaşlı olur ala. Ananastan kivi. Aman kusok şu adı ya bu ne? Çemeblik içinde sümük ne dala? Çemeblik ne de? Çemeblik. Məşqə keçik. Keçik edə. Rexona işlədən puvak eləyir. Alam, mən bunu nə başa düşün mən burdan? Bax, mən bu nədir mən başa düşmədim də. Rexona gir, ha, yediyinə də oxşur. Mən də pivə ilə şey qoydum, sasaqlı pendir. Allah ki, mən də düşünmüşüm. Darbud istəkən də pivə içən adam. Ağza bak. Pox yiyen kakaş. Məncə də. Aramada stəkanda pivə içən pox yiyen. Başa bak. Pox yiyen dizdirən müəllim. Dizdirən müəllim. Nə biləm, qabanda durur ki pox yiyen. Google'daki dinozavr Mario yaşlılar. Məncə bunu yaxşı təymişəm. Qış etəymişəm. Qış etəymişəm. İnternet gələndə Google'ın Mario. Google'ın Mario. Maria. Mariana. Aa, çorramsız ki. Wi-Fi yoktu. Wi-Fi yoktu. Aa, ben de bunu ne başa düşünüyorum. Kaşeçel, diagram kırıktı yazır. Ben gönü ayırmışam hala. Hala utandı mevzumdan, buna bak. Diagram kırılıp tökülü. Gönü yazdım. Işık kılı be. Baydınız. Anime kızına aşık olmak. Aa, bu qəşəymiş. Qarışqa qıza sevgi təklifi. Qarışqa? Qarışqa qıza sevgi təklifi, amma qarışqa qaqaşıb. Qarışqa dişi qarışqaya evlənmə təklifi edir. Mən dişi qarışqanı başqa cür çəkənmirdim də yəni. Qarışqaya evlənib xoşbəxt olurlar. Deməli, dişi qarışqalar platya geyinir. Amma anime qızından qarışqa bir şey edir. Dişi qarışqalar don geyinir, bəli, bəylər. Sevgi axtaran qaqaş. Uçan şir. Ən gözəl şəkil budur da məncə burada. Mən istədim yazam ki qan osturan şir. Sonra dedim farsaj verən şirdir yəqin. Bax arxasında hələ rəngli-rəngli şeylər də qoyacaq. Bu nə dala? Bu nə şir dala? Osturan pələng. Uy bile bu ne dala? Pişik dala bu. Yok şimdi. Pişik nohut çok iyi. Heyvanları muhtaçlı. Nohut. Nohut. Nohut diyen at. Pişikten ata keşli. Ben yaptım yaher. Arıncı renkten at. Ayda ibne gülüşe eşittim. Nese pox gelir. siz bu temaları aradan çıxarırsınız ya. Bülə. Bu. Bu mənə nə tər çəkim ya. Vay, başqa bir şey gəlmədi. Əlimdən gələn elədim. Mən də əlimdən gələn. Bu nə? Törsəqin içində mavi kitab. O nə bayma. Sumka yox şeydi yox. Mavi kitab. Mavi kitab. Törsəqi itirdiniz yolda. Rəşad. Rəşad nə alək? Rəşad. Rəşad. Mən belə təxsis eləmişdim. Ağzına ayrı qalın. Göy saatə gir. Qaqa. Yes. Sansür. Yes. Baka dəniz şəkilinə dola. Nə alək? Akamptorda dəniz şəkilinə. Kimdə elə yazıb dəniz şəkilinə? Dənizdə kolonka. Məktəbi teröristlər tutub. Bu nə idi sən Allah? Bu niyə belə bir şey var? Bomb hasbi. Hasbi planı. Terörist binanı partladır. Almaşda buldu oxşanır, amma yaxındır.
Allah akbar. Allah. Yağan qumbaralara bax. Binadan aşağı sıçsa. Yo yo yo. Ona atıb gözünə qayıtdı. Bir de oyun yeni film. Buna bak. Yazılan şeye bak. İntihar eləyən T hərfi. Eşe. Özünde güllə var T hərfi. Bir de fikir verin. T hərfi yazmışsın buna. Bak, məktəbi teröristler tutup sözünden bir dənə T qalıbdı sona. Bir dənə T hərfi sona gəldi. Qalan hamısı öldü yolda. Gedişatı var idi. Hə, maraqlıydı. Kitab oxuyan kitab. O bilə. Maraqlı yazmışsın. Maraqlı TV. Maraqlı kitab oxuyan kitab. Maraqlı. Bu ne de lan? Kitab oxuyur. Ben bunun minyonu okuyorum. Kitabı okuyan minyon. Minyonun başını kırxıblar elə böyle. Qaraqan. 100 saniye əman qasını çevriləcək bu, sana deyirəm. Qaraqan okuyan banana. Rap. Çevrilmədi ama. Banan ilk sözlərini deyir. Mama. Anasını çağıran balaca banan. Təbiətdə nadir tapılan varlıqlar. Aynaya baxan Eyfel gölləsi. Adam Markov deyə o. Fransız bayrağını çəkməyəsə. Rus bayrağı da soldu, nədir? Rusiya raket yol. Fransa da bəsdir. Nə? Şəkil çəkməyə çalışan. Picasso. Ama aklıma heç bir əsər gəlmədi bax. Mən də bunu çəkdim. Sənətkar. Maraqlıdır. Məntiqli. Oxşalamağa istədim. Çünki nə yazdım məndə indi? Robocop. Robocop. Robocop 2-də bir dənə hissə vardı, onu oxşatdım, onu görə. Robocop. Zombi haram beyin yeyir. Nə? Nə təri? Namaz. Namaz. Dinə imana gələn çalışan quldur. Çatdıramadım. Son 10 saniyədə çəkdim bunu. Namaz qıldır. Başqa heç bir şey. Dinə gələn V. V nə də var? Dinə gələn V. Dim gələn V. Dim nə də var? Dilgəm. Dilgəm nə də var? Dilgəm də... Dilgəmə dəyən, dəyən qaqaş. O da olaqsınız onu. Qırız dayam. Qırız dayam. Mən də bu şəkili çəksəydim qırız da olardım. Hala bu qırız. Admiral. İtə rakon qoyan bir şey. Razon. Razon nədir? Zakon deməsi gibi. Hə, zakon. İti bıçaqlayan bir şey. Ama itdi o, sən canı. O əslində bir şey öldürən sincab idi. O sincandı, sincan. Sicanı yeyen bir şey. Yemire pramoy udure. Udure pramoy. Yo, yaxşı, yaxşı. O dəvəmdir, mən pəvəm oxuyuram. Deyirəm pəvəm nədir görəsən? Pəvəm oxuyuram. Dəvəm hardadır. Ağlayaq. Az şey safıtkalarını oxuyur ye. Son safıtkalarını oxuyur. Tik tik. Ay bila, kədərləndim ey şəklə bax. Baga. Ağışı ama da. Cicə, ay da cicə. Yəni daha da depresivləşir gözlə. O nə cicə la la? Yeriyən bu tulkaya oxuyur la. Cicə ağlayır. Deyirəm daha da depresivləşir inanmırsın. Bu cicə deyil, bu nuggetsdir. Nuggetsdir. Dolma yeyən qoca B. B ya, dey. Ətli yarpaqlı yemək yazmışam. Çaxta baba kekli oto yığır. Ağına başqa şey gəlmədi. O yazını başa düşmürdü. Kekli oto satan qaqaş. Sev, blə. Minecraft, blə.
özümü sağ. Mənlik deyil çətin məsələ. Nə? Kartoşka pomidor sevgilisindən ayrılır. Sevgilim. Ənə? Ayrılmır axı. Ürək qırmağı çıxır. Alma ilə sevgili olmaq istəyən K. Tov. A bax, Markova necə keçdi o? Allah kökünə gəzir orada. Alma ilə Markov sevgili olmaq istəyir. Hardan bilirsiniz sevgili olmak istedim. Dodak çaymak istedim ki öpüşürler maç maç. Kökü yan alma ne de ala. Allah almaya niye sevgilisini yedirdin? Soğuldan yiyen yarsın alma. Alma geçe tekli bana. Alma kuldu, çok kuldu. Alma soğuldan yiyir ne de ala. Alma soğuldan yiyir ne de ala. Au. Amogus tamıq. Minecraft-dakı qıllı yataq. Yaşa. Oy bla, qıl. Qıl ilə dolu olan yataq. Tikan qıla çevirdə. Hə, sən də qıl. Qıl nədir? Kebab yataqda nə dəla? Ot tikan. Tikanlı yataqdan kebab qır, yataqda nə dəla? Tort alan anakonda. Tort ve ala, ver ala. Niyam. Niyam? Tort diyen ilan tıs. Tıs ne de la? Tıs var orada. Tıs ne de la? Mıqaddes kitabından ilan ne de? Allah ilanlar udur da yediler ne? Asas mende kaldı odur ki asas. A Spider-Man Azerbaycan'da. Spider-Man'da. Oh yes, Spider-Man. Ay demen sahip yazmışam. Ne de var? Aa, öyle Spider-Man olur ya. Yazmışam. Afro-Amerikalı kaka. Afro-Amerikalı. Bana bak. Shorty giyinen kitap. Mən də bacarmışam bunu. Çox sağ ol. Tuman gey. Tuman ne baba? Short çoxşam vurdu bax. Amma tursiqi demişdim də görə. Eyfə gölləsi rəxit. Rəxit. Eli fili baya başlayana nepraf çıxartdı. Təsbih vurublar denən Eyfel gülləsinə. Kaktus üzərində pişik. Pişik də o. Pişik. Miau yazardın da orada. Dinozavr oxşuyur. Kərtənkəli oxşuyur o. Kaktusun üstündə arı yeyən it. Nə? İç nə dala? Arı nə dala? Dən mən də dedim kaktus ilişən dinozavr kusur. Yox bir. Açılmış çamadan zəng gedir. Çamadan. Alo, çatdı qə. Alo. Telefonla danışan çamadan. Ayrım, ağlım o gəldi. O nə qor? O, yüce zdaniyə döndü. Zibil atan bir... Allah yox, elə döndü, bir şey olur.